Əslində biz üzdə olan insanlar digərlərindən seçilirik. Əgər biz doğru nümunə olmuruqsa, bu bizim zəifliyimiz, günahımız və səhv mövqeyimizdir. Doğru istiqamətə yön tutmaq missiyamızdır. Bu Allahın bir imtihanı idi, mənim qarşıma çıxdı. Bəlkə də onun vasitəsilə Allah mənə bir şans verdi ki, insanlardan qorxunu, ölüm xofunu götürüm. Bu sözləri axşamaza açıqlamasında aparıcı Zülfiyə Bayramova deyib. Xərçəng xəstəliyindən əziyyət çəkən aparıcı keçirdiyi ağır günlərdən danışıb. Doğulduğumuz gündən hər birimiz ölümün növbəsinə dayanmışıq. Kimin növbəsi harda çatsa, orada öləcək. İstəyirsən xərçəng yol, istəyirsən olma. Mən bunu insanlara çatdırmaq istədim ki, hər halımızda şükür etməyə bacarmalıyıq. Allahın verdiyi hər bir sınaqdan üzü ağ çıxmağı bacarmağa layiq olmalıyıq. Şükür ki, istəyimə az da olsa çatıram. Çünki bir çox xəstələr məndən pozitiv enerji alır, məni görüşə dəvət edir. Onlarla görüşə gedirəm. Artıq onkoloji xəstəxanada başı açıq gəzirlər. Bilirlər ki, xəstəlik dövründə kimyoterapiyadan sonra saç tökülür. Onu biz bağlayanda əzab çəkirik. Çünki ağrılar olur. İstəyirsən, rahat olasan. Bir tərəfdən də başı bağlayıb insanlardan gizlənməklə artıq depressiya düşürsən. Elə bir ki, xəstəliyin üzərinə birini də sən əlavə etmiş olursan. Mən onları bu depressiyadan qurtardım. Xərçəng ölüm deyil, amma adını eşidəndə ağlayırıq ki, öləcəyik. Vaxtı çatanda hamı öləcək. O vaxt çatana qədər şükür etməyi, pozitiv olmağı bacarmalıyıq. Zülfiyə həyat yoldaşı İlqar Mikayıloğludan da söz açıb. İlqarı sevirdim, amma onu bu yolda daha çox sevdim. İkinci dəfə aşıq oldum. İnsan öz körpə balasına necə baxırsa, o da elədir. O mənə yoldaşı kimi yox, övladı kimi baxır. Hərdən otururuq evdə, bir gözü məndədir ki, birdən nəsə olar. Maşında oturanda deyirəm ki, qabağa bax. Deyir, baxıram da, ara bir sənə də baxım. Bütün qadınlara belə həyat yoldaşı arzulayıram və kişilərə səslənirəm. Əgər yoldaşınız xəstə olanda bıraxıb gedəcəksinizsə, onun ömrü Allahın əlindədir. Elə olar ki, bir gün siz elə hal yaşayarsınız və ona möhtac olarsınız. Bir-birinizdən möhkəm tutun.